Bildiğiniz kimi 21 mayda Dağlıq Qarabağda qondarma rejimin prezidentin artıq and içmə mərasimi baş verəcək, baş tutacaq. Bununla bağlı Azərbaycan tərəfi, Azərbaycan hakimiyyəti və Azərbaycan siyasətçiləri nə etməlidir və Azərbaycan ordusu bu istiqamətdə hər hansı bir əməliyyatlar aparmalıdırmı? Əslində uzun illərdə Azərbaycan diplomatiyası və digər sahələr də lazım olan tədbirləri görürdülər. Və mən hesab edirəm ki, artıq o diplomatik baza, hüquqi baza kifayət qədərdir ki, Azərbaycan tərəfi vasitəçi eləmək iddiasında olanlara, özün böyük güc kimi göstərib bizə hərbi əməliyyatlar başlatmayın deyənlər desin ki, buyurun, dinc yolla məsələni həll etmirsinizsə, biz hərbi yolla məsələni həll edirik. Çünki Azərbaycan Konstitusiyasına görə də, Beyan Konvensiyalarına görə də və BMT-nin qəbul etdiyi 4 qətnaməyə məlumiyyətləmə görə Azərbaycan tərəfi artıq işğal faktını bütün dünya tanıdırır və özü istənilən yolla torpaqlarını azad edə bilər. Bəzən deyirlər ki, BMT 4 qətnamə qəbul edib, işi bitibdir, belə deyil. BMT nizamnaməsinin 7-ci bəndi vardı və 45-48-ci paraqraflar vardı. Zəhmət çəkib, onlar qəbul etdiyi qətnamə hədə keçməsi üçün tədbirlər görməlidir. Yəni, Azərbaycan tərəfi bütün sahələrdə istəyir, bu Avropa təhsilatlarında olsun, bloklara qoşulmamaq hərəkatında olsun, istəyir, digər dövlətlərlə təkbətək iki tərəfi münasibətlərdə olsun, Dağlıq Qarabağla bağlı olan kifayət qədər məlumatı veribdir və onlar tərəfindən də əsaslı sənədlər alıbdır. Yəni, son zamanda açıq şəkildə Azərbaycan ərazidə işğal olunduğu etiraf olunur. Yəni, tədbirlər görülmürsə, artıq Azərbaycan tərəfi mən hesab edirəm ki, ciddi adımlar ata bilər. Məsələn, Ermənistana konkret vaxt verilməlidir ki, falan qədər vaxtda fiziki mənada mümkün olsun deyə. Əgər ordusu çıxarmırsa, biz hərbi əməliyyatlara başlayaq. Bunun başqa yolu qalmadı. Çünki ATƏT-in MİS qrupu uzun illərdir heç nəyin demək olar ki, məşğul olunur. Arada Bişkek protokol deyilən bir protokol var ki, onun heç bir hüquqi əsası olmayan çağırışdır və ATƏT-kəs ona görə elan olunmuşdur ki, işğalçı ordu çıxsın və danışıqlar başlasın. Bu da yoxdur. Erməni tərəfi də mütəmadi olaraq prosesi pozurlar və hər dəfə bir güya ki, nəticəyə yaxınlaşan anda da hər hansı bəhanənin yenidən əvvəlki statistikaları bərk verib saxlamağa çalışırlar. Orada baş verən seçki ilə bağlı olan. Bu bilirik ki, oradakı əslində Ermənistan əslində Azərbaycanların hüquqları orada pozulubdur, orada xunta yaradılıbdır və bunu Ermənistan tərəfi yaradılıbdır. Ermənistan tərəfi ciddi cəhdlə aradaq başından təhsil seçiləndə istəyirdi bildirsin ki, tərəf olaraq Dağlıq Qarabağdakı erməni əslində Azərbaycanlar götürülməlidir. Amma sonra net şəkildə elan elədi ki, Dağlıq Qarabağ Ermənistandır. Yəni, bu artıq onun bir diplomatik cəhətdən də bir etirafıdır ki, tərəf Ermənistandır. Yəni, onun işğal faktı ortadadır. Və biz çox sadə bir həqiqətlə deyirik ki, axı, Dağlıq Qarabağdakı ermənilər neçə 100 kilometr aralıqda Qazax kəndlərini atış tuta bilərmi? Və yaxud da Ermənistan, Dağlıq Qarabağdakı ermənilər Naxçıvanın Kərki kəndini işğal edə bilərmi? Yox. Və bunlara lazımdır? Yox. Bunu Ermənistan edir. Mənə elə gəlir ki, artıq o hüquqi cəhətdən atılan addımlar kifayət edir. Diplomatik danışıqlar bundan sonra hətta davam eləməsi xeyirdən çox zərər gətirər, mən hesab edirəm. Çünki bir yerə qədər ki, əgər Ermənistan tərəfi artıq etiraf edib ki, mən buranı işğal eləmişəm. Hətta orada məsulaşmalar aparırsa, orada müəyyən tədbirlər görməyə çalışırlar. Hətta Qubadlı ərazisində eşitdiyimizə görə 100 minlik bir şəhər salmaq istəyirlər. Yollar çəkirlər. Mədənlərimiz tanıyırlar. Belə bir olan halda artıq məncə məsələnin yalnız bir yolu qaldı ki, BMT ilə oturub danışıqlar aparmaq lazımdır. Danışıq tərəfi BMT olmalıdır Azərbaycan tərəfinə. Danışandan sonra qətnamələri həyata keçirin, çağırış olmalıdır. Çağırış, əgər cavab olmayacaqsa, Azərbaycan tərəfi vaxt verib hərbi əməliyyatlar başlayır. Başqa yer yoxdur. Bəs bu prosesdə birinci dəfə olub, Paşinyan da birinci dəfə deyir, Şuşaya ziyarət edir. Bəs Azərbaycan tərəfi nəyə gözləyir? Mən hesab edirəm ki, mən sizə başa düşürüm. Yəni, sərt tədbirlər görülməyə açıq. Mən parlamentdə olan müddətdə də çağırışlar eləmişdim ki, Azərbaycan tərəfinə, Ermənistan tərəfindən hər hansı bir nəqliyyat vasitəsi keçirsə, uçan aparat keçirsə, heç bir xəbərdar olmadan vurulmalıdır bunlar. Çünki Azərbaycan səmasına gəldiyi icazə alınmalıdır. İkinci bir tərəf. Azərbaycan tərəfində işğalçı dövlətin adamları özünü çox rahat hiss edəcəklərsə, gəlib istirahat edəcəklərsə, mədən mərkəzləri tikəcəklərsə, hətta orada gəlib mədənlərimizi talib aparacaqlarsa, bu yaxınlarda gördük, qonşu dövlət İran tərəfindən tırla, böyük tırla gəlmişdir ora, yardım gətirmişdir. Belə tədbir görüləcəksə, biz çox rahatlıqla öz ərazimizdir. Burada həmin obyektləri məhv etmək, onlar özləri rahat hiss elədikcə bu tədbirləri görəcəklər. Sadə bəyanat verməklə, etiraz eləməklə bunu dəyişmək mümkün deyil. İndi
dünya kiçilikdir. Harada nə hadisə olursa biz belə bilirik. Bütün dövlətlərin kəşfiyyat qurumları da, informasiya strukturları da harada nə hadisə baş verdiyini bilir. Məsələni mürəkkəbləşdirməyə ehtiyac yoxdur. Sadə məsələ var. Ermənistan və Azərbaycan tərəfi var. Ermənistan ədalətsiz müharibə edən tərəfdir və Azərbaycan ərazilərini işğal edibdir. Müharibə qanunlarına görə də biz orada əgər mədənlərimiz istismar olunursa, yollar çəkilirsə, körpülər varsa, müharibə qaydalarına görə bütün dövlətlər geri çəkiləndə düşmənə qalmasın deyə yolları, körpüləri, infrastrukturu, industriya qaynaqları sıradan çıxarırlar. Onlar vurulmalıdır. Orada işləyən əgər ermənilər gəlmişdirlərsə vurulmalıdır. Onlara nə iş var görsün? Və yaxud da bizə tərəfimizə əgər Ermənistan təyyarəsi uçacaqsa, vertolyot uçacaqsa, onun içərisində hansı person olursa olsun vurulmalıdır. O mülki təyyarələrin keçmək üçün xəttlər vardır və beynəlxalq aviasiya qanunlarına görə də müəyyən səmada, müəyyən dövlətlərin üzərindən hər bir dövlətin təyyarəsi üçün başqa bir məsələdir. Yəni, biraz biz dişli siyasət yürütməsək, ermənilərin bu hərəkətlərin qarşısını almış olmaz. Dövlət Təhlükəsizlik Xidmətinin son keçirdiyi əməliyyatlardan biri də Dövlət Sərhəd Xidmətində oldu. Bu əməliyyatı necə dəyərləndirirsiniz? Ümumiyyətlə, mən sizə deyim ki, iki məqam burada mühümdür. Birinci, Dövlət Təhlükəsizlik Xidmətinin son zamanlardakı nüfuzundan bağlı olaraq. Xeyli dərəcədə orada məlum səbəblərdən bu qrup nüfuzunu itirmişdir. Cəmiyyətdə ictimai rəydə həddən artıq pis vəziyyətdədir və orada rəhbərlik dəyişəndən sonra, aparılan çox ciddi işdən sonra sevindici haldır ki, bu qrupu əvvəlki hörmətli geri qaytardı. Artıq biraz da kubilə çevirdik, deyək ki, qara maskalı DTK Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları. Bir, bu mühümdür. İkinci bir tərəfdən 2018-ci ildən başladılan islahatlarda bir zəncir olaraq korrupsiya halqasını da götürsək, korrupsiya olması faktı heç kim danmırdı ki, ölkədə korrupsiya faktları vardı, bütün dünyada olur. Amma korrupsiya idarəsi də vardı və mübarizə aparırdı, amma bu kəskin şəkildə heç bir fərq qoymadan icra başçılarına qarşı, nazir müavinlərinə qarşı, nazirlərə qarşı tədbirlər görülürsə, bu o deməkdir ki, bir ciddi iradə var ortada. Və bir tərəfdən sevindici haldır ki, bu əməliyyatlar aparılır, adamlar zərərsizləşdirir. İkinci bir tərəfdən çox üzücü haldır ki, icra başçıları səviyyəsində, ya sərhəd xidmətində general səviyyəsində, ya mədəniyyət nazirliyində idarə rəisi və nazir müavini səviyyəsində artıq bu qədər yardımsız hərəkətlər var. Hətta pandemiyadan zərər çəkən adamlara belə yardımlara göz dikən məmurlar varsa, bu üzücü məsələdir. Amma görülən tədbirlər təbii ki, ardıcıl olmalıdır və mən hesab edirəm ki, Dövlət Təhlükəsizlik Xidmətinin bu fəaliyyəti davam edərsə, həm cəmiyyət tərəfdən dövlətin dayaqları möhkəmlənməsi səbəb olacaqdır, həm Dövlət Təhlükəsizlik Xidmətinin özünün imicinin biraz da yaxşılaşmasına səbəb olacaqdır, həm də cəmiyyətdə aşkarlıq və o büdcədən tələbatların qarşısı alınacaqdır və həm də digərlərində biraz dərs olacaqdır. Amma mən hesab edirəm ki, mən bunu bir dəfə də Milli Məclisdə o anda çıxışımda bildirmişdim. Mütləq büdcədə korrupsiyadan mənimsənilmiş vəsaitlərin daxil olmasına bağlı bənd lazımdır, daxil olmalar bölümünə. O mənimsənən vəsaitlər geri qaytarılmalıdır. Yoxsa birisi xeyli məsəl mənimsəyibdir, sonradan həbs olundu, yaxud da istifa verdi, canı qurtardığına məsəl olmaz. Bu xalqın vəsaitidir, özü böyük rəqəmlərdə söhbət gedir. Onlar geri qaytarılmalıdır və faydalı istifadə olmalıdır. Sizcə hazırki dönəmdə Dövlət Təhlükəsizlik Xidməti əlavə hansı qurumlarda əməliyyatı həyata keçirməlidir? Bu bir siyahının olmalı deyil. Həyatın istənilən sahəsində, hara olursa olsun, əgər bir əylik görünürsə və müşahidə olunubsa, təbii ki, mütləq araşdırmalar aparılmalıdır və tədbirlər görülməlidir. Mən hesab edirəm ki, Korrupsiya Qarşı Mübarizə İdarəsinin rəisinin baş prokuror təyin olunmasının da biraz rəmzi mənası var idi. Yəni, bu prokurorluq da artıq əsas prioritet istiqamətlərdən birisini Korrupsiya Qarşı Mübarizə kimi gündəmə gətirəcək söz konusuydu. Və sizin sualınıza cavab olaraq bildirib ki, bu korrupsiyanın və yaxud da rüşvətxorluğun ələyirliyi, talamanın kiçik böyük olmaz. Bu bir mərəzdirsə, harada baş verirsə versin, qarşısı alınmalıdır. Görülən tədbirlərdə o görsənir ki, bu bir səhlənkarlıq deyil, bu bir yanlış deyil. Əməllər başı dəftər kitab açıblar, plan qurublar və ölkəni talayırlar. Onlar həmin enerji, o dəftər kitabı doğru dürüst işləməyə qoysaydılar, daha çox fayda verirlər. Ona görə bir siyahına yox, həyatın istənilən sahəsində dövləti yıpradan, dövlətə zərər gətirən, büdcəyə zərər gətirən, insanların əməyini oğurlayan hallar olacaqsa, heç kimə fərq qoymadan bu tədbirlə damlıdır. Bir çoxlar qeyd edirlər ki, Dövlət Təhlükəsizlik Xidmətinin bu əməliyyatlarından sonra Azərbaycan hakimiyyəti Dağlıq Qarabağ ətrafında da müəyyən adımlar atacaq. Siz necə qiymətləndirirsiniz bu fikirləri? Niyə durmasın? Mən də hesab edirəm. Yəni, əslində Azərbaycan tərəfinin
bəzi məsələlərdə çox ciddi adım ata bilməməsinin müəyyən səbəbləri hamıya aiddir. 2016-cı ildə sərt tədbirlər görülürdü məlum aprel hadisələri zamanı. Böyük dövlətlər, o cümlədə Rusiya açıq şəkildə məsələyə mane oldular və həm də çağırış elədilər ki, biz tensiyondan məsələ həll olması üçün səy qoyalım. Artıq o zaman keçib bizim əlimizdə alib olun. Ki, buyurun, o zaman dediniz, biz də dayandı. Artıq bir tədbirdə görə bilərik. Və əlbəttə ki, mən hesab edirəm ki, artıq ölkə rəhbərliyi daha çox başqa bir şey üzərində hesab kitabını edir ki, cəmiyyətin tam olaraq dəstəyini alsın və mən hesab edirəm ki, o aprel, məlum ki, 16-cı ildə aprel hadisələrdə göstərdi ki, Qarabağ məsələsində, həlli məsələsində cəmiyyətin ciddi dəstəyi var, nəinki Azərbaycanın içərisində, diasporada olan belə yüzlərlə insan müraciət eləmişdir və Azərbaycan müxalifəti ilə də Azərbaycan iqtidarı arasında bu məsələdə fərqli bir baxış sistemi yoxdur. Biz hamılıqla, əgər ərazi bütövlüyümüzü təmin edilmək istəyiriksə, bu korrupsiya məsələni aradan qaldırmasan sonra cəmiyyətin digər kəsimlərində ciddi dəstəyi aldığından sonra Qarabağ məsələsinin bağlı ciddi adım atılması qaçılmazdır, vacibdir və niyə də olmasın ki?